Lənkəran şəhər icra hakimiyyətinin iki əməkdaşı ötən gün rayon polis şöbəsi tərəfindən saxlanıb. Lənkəran şəhər icra hakimiyyətinin hüquq şöbəsinin müdürü Emin Quliyev və onun xalası oğlu, həm də sürücüsü Anar Məmmədov sərxoş halda avtoxuliqanlıq edərkən saxlanılıblar. İddiaya görə sürücü Anar Məmmədovun avtomobili cərimə meydançasına apardılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupunun baş inspektoru, polis baş leytenantı Məhəmməd Rızayev açıqlamasında sürücü Anar Məmmədovun içkili halda avtomobil idarə etdiyi görə saxlanıldığını təsdiqləyib. Anar Məmmədov içkili halda öz şəxsi avtomobilini idarə edib. Saxlanılan zaman sürücünün yanında sərnişin qismində Emin Quliyev də olub. Qanuni qaydada Anar Məmmədova protokol tətbiq olunub və barəsində məsuliyyət nəzərdə tutulub, deyə o əlavə edib.